Bugünləri sizinle farklı kaydada çok dadlı bir tortun reseptini paylaşacağım. Görüntüsü kadar dadı da mühteşem, yupyumuşak bir tort alınır. Ölçüleri videonun altında kaydedeceğim. Oradan bakabilirsiniz. 3 adet yumurta, 1 stakan şeker tozu. Yaxşıca ağarana kadar çalıram. Stakan ölçüm 200 ml. Bütün reseptlerde istifadə etdiyim stakan ölçü 200 ml. Yumurta ve şekeri yaxşıca ağarandan sonra üzerine bir armud stakanı süd əlavə edirəm. Süd əlavə etdikdən sonra çok karıştırmaya ihtiyaç yoxdur. Biraz karıştırdıqdan sonra unu, vanil ve kabartma tozu əlavə edəcəm. Mende bir stakan un getdi bu ölçüde. Yenə də un əlavə etdikdən sonra baxmaq lazımdır. Bəzən çok, bəzən də az olur. Mikserle artık karıştırmırıq. Elimizle yavaş yavaş unu karıştırırıq. Gördüyünüz kimi bu qatlıqda bir xəmir alınır. Sobanı əvvəlcədən 180 dərəcədə isitmişəm. Yağlı kağızın üzerine hazırladığım kütləyi əlavə edib 6-7 dəqiqə bişirəcəm. Üzeri biraz qızardıqdan sonra sobadan götürürəm. İndi kremini hazırlayıram. 300 gram qaymaq qatlaşana qədər çaldım. Üzerine 500 gram krem pendir əlavə etdim. 5-6 qaşıq şəkər pudrası yaxşıca qarışdırıram. Bu kremlə istədiyiniz tortları hazırlaya bilərsiniz. Ve tortların üzerinde bezeyi de vurmay olur bu kremle. Çok güzel formasını saxlayır. Bunu da size göstermek istedim. Görün necə güzel formasını saxlayır krem. Artık bisküvitim pişib, soyuyub. İndi keçirəm hazırlanmasına. Yağlı kağızı üzerinden çıxardıram. Ve hazırladım bu bisküviti 4 eyni hissəyə böləcəm. Eyni qaydada olsun deyə üst üste koyup doğrayıram. Mən çiyələk pavedlasından istifadə etdim. Siz de evde hansı varsa istifadə edə bilərsiniz. Hazırladığım bisküvitlerin üzerine çiyələk pavedlası vururam. Daha sonra hazırladığım kremi her tarafına yaxşıca vuracağım. Bu kremde inanın ki o kadar dadlı olur ki, esasen de bisküvit tortlarında çok dadlı olur. Bu kaydada rulet formasında büküp tortumu hazırlayıram. Tortu bu kaydada hazırladıktan sonra zövqe göre bəzəyə. Ben çiyələkli tort hazırladığım için üzerine de çiyələk ile bəzəmişim. Siz zövqünüzə uygun olarak İstədiyiniz kimi bəzəyə. Üzerine şokolad əridib de əlavə etmək olar. Mən şokoladlı çiyələklərdən istifadə etdim. Onların da resepti səhifəmdə var. Oradan baxa bilərsiniz. O da ayrıca bir resepti. Kremin qalan hissəsini tortun üzerine və kənarlarına vururam. Hər tərəfinə yaxşıca krem vurun ki, tortunuz yumuşaq qalansın. Üzerini de mən şokoladla bəzədim. Bu qaydada şokoladı əridib tökmüşəm və şokoladlı çiyələklərdən istifadə etmişəm. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Videomu bəyənməyi, kanalıma abunə olmağı unutmayın.